Hazırda Uhud döyüşünün baş verdiği ərazidəyik. Bizim gidin dediyinə görə bu dağlar hamısı Uhud dağı adlanır. Yəni Uhud dağına daxildir bu zirvələr və burada Hicrətin 3-cü ilində Uhud döyüşü baş verib ki, burada Əbu Sufyanın qoşunu ilə Peyğəmbərimizin qoşunu arasında döyüş baş verib və bu döyüşdə məğlub olublar. Peyğəmbərin əmisi Həzrəti Həmzə də bir ehtimala görə bu hasara alınmış ərazidə dəfn olunub və digər bu döyüşdə şəhid olan digər döyüşçülər də burada dəfn olunub. Həzrəti Həmzənin də qəbrinin burada yerləşdiyi ehtimal edilir. Və indi adətən Quranı ziyarətə gələnlər gördüyünüz təpəyə dağa dırmaşırlar, ziyarət edirlər və burada məscid də tikilib, inşa edilib. Çok güzel bir şey.